Salam hörmətli izləyicilər, video keçməzdən və kanala keçib abunə olmağı, video bəyənməyi və şərh yazmağı unutmayın. Ev Zabat Məhəmmədli yolu, magistral yola yaxın ərazidə yerləşən 3 sotda 13 daş kürsülü, 4 otaqlı, 6 qarajlı həyət evi satışə çıxarılıbdır. Bu evin xarici görünüşüdür. Evin əlavə kəməç otaqları, qarajı, həyətində pisetkası, həyətində göstərim sizə. Bu evin qarajıdır. Evin həyətidir. Həyətində gözəl pisetkası. Həyətində rahat 4-5 maşın daxil olur. Qaz, su, ışıq daimidir. Kombi xəttləri çəkilibdir. Pisetkasıdır. Xarici görünüşünü bir daha göstərim sizə dostlar. Bu evin kombi otağıdır. Qarajı və əlavə evin köməkçi otaqları da var. Onları göstərim sizə. Bu evin köməkçi otaqlarıdır. İncə daxil olaq evə. Bu evin dəhlizidir. Evin kombi xəttləri çəkilibdir. Tam təmirlidir, qoşadaşdır. Bu evin sanitar qovşağıdır. Aksesuarlar işləyə vəziyyətdədir. Bu evin birinci otağıdır. Evin kvadratı 135 kvadratdır. Sənədi qutcadır. Bu evin ikinci otağıdır. Dəhlizin bir daha göstərim sizə. Bu evin üçüncü otağıdır. Bu evin qonaq otağıdır. Qonaq otağının həyəti görmək mümkündür. Bu evin mətbəxidir. Mətbəxdən də həmçin həyət görmək mümkündür. Hörmətli izləyicilər, bir daha qeyd edim. Ev Zabat Məhəmmədli yolu, magistral yola yaxın ərazi yerləşən 3 sotda 13 daş kürsülü, 4 otaqlı, tam təmirli, 6 qarajlı həyət evi satışə çıxarılıbdır. Bu evin xarici görünüşüdür. Həyətidir, həyətində pisetkasıdır. Həyətinə rahat 4-5 maşın daxil olur. Əlavə evin köməkçi otaqları da var. Qazı su işçiyi daimidir. Kombi xəttləri çəkilibdir. Ətraf yaşayışdır. Sənədi qupçadır. Evin qiyməti 105 min manatdır. Real alıcı qiymətdə indirim olunacaq. Evlə bağlı tam məlumat üçün əlaqə nömrəsi qeyd olunubdur. Zəng edib maraqlana bilərsiniz. Diqqətiniz üçün, çox sağ olun.